Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda yol vermək üstündə sürücülər arasında dava olub. Manset Az Qafqaz İnfo-ya istinadən xəbər verir ki, hadisə ötən gecə Nəsimi rayonunda Azadlıq prospektində qeydə alınıb. Belə ki, Azadlıq prospektində bir sürücü digərindən yol istəyib. Digəri yol vermədiyinə görə mübahisə yaranıb və mübahisə əlbəyaxa davaya çevrilib. Dava zamanı 34 yaşlı Vurğun Əbilova küt alətlə xəsarət yetirilib. O, xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, Əbilov Dövlət Sərhəd Xidmətinin ehtiyatda olan mayorudur. Faktla bağlı araşdırma aparılır.